Salam hörmətli izləyicilər, fevral ayının 25-də Səşrar xoş gördük sizlər. Ordubaddan dönüşdə Biləv yol ayrıcımından TV istiqamətindədir hərəkətimiz. Bir neçə dəfə bu yolda video paylaşımlar eləmişik. Biləv kəndi, ondan aşağıda Biləv su elektrik stansiyasının kanalıdır, başlanğıcı. Buradan alır 8-9 km dağın yamazı ilə çəkilib, Şilan çayı ilə qarşı-qarşıda elektrik stansiyası tikilib. İkinci su elektrik stansiyası da TV su elektrik stansiyası olacaq. Çay bol suludur, imkan verir ki bir yox bir neçə su elektrik stansiyası tikilsin. Bu barajda iki çayı qarşısını kəsiblər, həm Gilamsa çayı, həm Parağa çayı. Qar yağdı, deyirdik ki mart ayının sonuna qədər ərməz. Yazın istisi bir həftə apardı. Et yaz da deyib. Qışın çıxmağına bir aydan biraz az müddət qalır. Hava belə xoş eləyib. Yaz erkən yəsə yaxşıdır. Sonra qarı şaxtası olmuyor. Eləqacillər yaxşıdır. Malevan da tövrədən bayrə çıxır. Göyotdan tez doyur, tez inkişaf eləyir. Biraz yubanırsa sonra da qəfildən istilər düşür. Təbiət qarsınır, yanıb yaxılır.
Tarif çok müxtəlifdir. Yazda göyatlar çıxanda oralar dəndətə bənzəyir. Yağın da olmayanda tez də soluxur. Hər tərəf yar yanmışdır. Yağın, yağışın da, qarın da su hopur torbağa axıb dərələrlə gedir. Torbaq da elə keyfiyyətli torbaq deyil. Tərkibi zəngindir, vulkana gedir sıxurlarla. Ancaq bitkilərin inkişafı üçün humus da lazımdır. O humus qatı gibi. Bitkilərin çürüntüsündən əmələ gəlir, sensi onları büyüb aparır. Yolumuzun ən kəskin yenişindəyəm, bəlkə bütün videolarımda qeyd eləmişəm. Bu yenişi gələndə də yoxuşlar və eləsələr yaxşı olar. Maşınlarla yüklünə yenmək, nə də çıxmaq, elə də asan deyil. Hələ yol quraq olsa problem yoxdur. Qarda, yağışda çətindir. 100 metrdən biraz artıq yeniş yoxuşlar. Onu dolayı yolundan aparaq, yolun o bir tərəfində birləşdirmək olar. Biz elektrik stansiyasının inşasından sonra bəlkə yola da əncam çəkilər. Bəzi yerdə yolun istiqamətini dəyişərlər. Bir dəfə yaxşı asfalt qatı verilsə 15-20 il dözər. Gedibsə, ora mütləq qar yağ. Qaran kətlərində bundan sonra qar lazım olmasa da dağ kətlərində yağış, qar, yüksək əzimlərə də çox qar lazımdır. Əgər aprel ayı keçən kimi isti olsa bu ildə yaxşı il gəlməyindən əlimizi üzməliyik. Susuz, quraqlıq bir il olacaq. Təxminlər belədir. Bir də ki, qar yağıb da payızdan yağıb bağlanmalıdır. Dekabrdan sonra yağan qar o qədər duruş gətirmiş. Qar noyabrın sonunda, dekabrın əvvəllərində yağmalıdır. Görkəm yağır, preslənir. Şir saxıb dərələri doldurur. Yaz yay boyda o şirsin suyunu istifadə edirik. Maşallah, kətlərimizdə avtomaşınların sayı çoxalıb. Hər
iki aileden birinde otomobil var. Belki videomuzda düşmeyen hayvanlar
ise kaldı aprel ay. Ev alanda hayvanlar da üzgün düşür. Eve beyinen soban da çok uzak gide bilmiyor ki yorgun argın olsa kendi kayda bilsin. Havalar isti olup kar erisi de çay dillenmiyor. Demek şiddetli erime gitmiyor. Ya da torba suya taşlardı, susuzdu. Eriyen karı da çekip dağındı. Satış yol arzına sol biz kendine öbür şetlere sağ biz kendine gelir. Yaz kabağı hava böyle hoş olanda adamın da yüreği atlanır çıksın tabiatın koynuna. Gelen yarpızdan kızıl oğuz kazayağıdan yıksın. Bazı güney arka şehirlerinde cazık da çıkar. Satatta bu önceler sert görünse de kışla elverişlidir. Ne kadar çok kar yağsa aşı burada hareket edebilir. Bir iki güne kürenmese de eriyir güne verdi. Başının bile ağır gitmeye de sebep etti. Başının yükle dolunmasıdır. Her defa gelende şebekten çiğitten karandan alıp aparıp vereyim malayvanlara. Hastalıkla alakadar danışmak da biraz sertinlik yaradır. Boğaz burunda tutulur. Bir torbada derman almışım. Kışın soğuk sallarında hastalanmadı. Yazın hoş havası olan vaxtlarda hazırladık. Pazarı çatmak için ancak yeni çıkan köy otlardan istifadə etməliyik. Lap yonca olsun. Buz bulağı. Aslında bu zeyin de azdan soktan kar kalıp bir de ağaçların çölde hissesinde başka yerlerde karşılaşmış. O tala tala karlar erisi de böyle yolu balsın edebilmeyiz.
qoyun var, özləri saxlayır, görə arvaqsaqsa, yoxsa sürüdən ayrılıqda. Heyvanlar elə də arıq deyil, yerinlərdə şiş görsənir. Bəlkə də bağlayıb, evdə saxlayıblar. Şəfkən dotdu, şun ortada gəlir tövbəyə. Qar buz qatı qalıb. Sərt bir yoxuş var. Başlıq. Ərazidat qalıb. Birləşdirib. Yoxuşa çıxmalı. Bəzi yerləri yiyib, yenə də düzəlişə ehtiyac var, ancaq bəhləzəm hazır, əlmir olmurlar. Hamı deyir, bugün geçdim, sabah Allah təvəkkül. Ondan da olmur, bir dəfə yerləşib təmir eləsin. Nəqə də istifadə edəcəyik. Ay, salamat qalan, köyü olsun olmaq, sonra gəndik çatdıq. Növbəti videolarda görüşərik.